Afət Fərman qızı. Afət hamısıyla dalaşmayacağım. Heç sizinlə bağlı tənqidi fikir də söyləməyəcəm. Amma mən düşünürəm ki, siz artıq dostunuzla düşməninizi tanıya bildiniz. Sizi təbrik edirəm, oğlunuzun toyu oldu. İnşallah yaxın vaxtlarda nənə olasınız. Özə belə üçəm, dördəm, birdən olsun. Belə üç nəvə, dörd nəvə birdən sənə nənə desin. Mən də izlədim başqaları kimi, o nəmərlə bağlı. Ən bahalı, ən çox nəməri, pulu sizə kim göndərib? Düşmən kimi baxdığınız. Xatırlayırsınız da nəyə görə deyirəm. Görürsünüz, ən yüksək pulu, belə dəyərli pulu özünüzdür ki, 5000 dolar. O göndərib, o xanım göndərib. Da adın hamı deyir də Ruhi Əliyeva, xeyriyyəçi xanım. Görürsünüz, necə belə maraqla dediniz ki, elmin qızı idi. Elmin qızı. Hələ həmişə elinizin qızı olub da. Bəyəm, onda el qızı deyildi. Ruhi Əliyeva həmişə el qızı olub da. Tovuzlandı. Amma mən düşünürəm ki, siz artıq dostunuzla düşməninizi təyin edə bildiniz. Həmişə çalışın ki, hamıya düşmən gözünə baxmayın, dost gözünə baxın. Bax, görürsün, dost bu gündə özün göstərdi. Bizim Ruhi Əliyeva görürsün, dostluğunu sübut etdi ki, bax, mən belə dosta. Ona görə yenə də deyirəm, həmişə tələsmək lazım deyil. Yenə də görürsünüz ki, elinizin qızı, el qızı. Bax, bu gündə öz dostluğunu, mərdliyini sizə göstərdi. Xətir üzə dəyməsən. Ruhi Əliyeva belə xanımdır. Öpücüklər. Afət Fərman qız, sənə yox. Mən biləm kimə göndərdim öpücüklər.